Onu seçmirlər, onu sevirlər, onun üçün yaşayırlar, yaşadırlar, adını ucaldırlar, uğrunda candan keçirlər. Bu vətəndir. Vətən nədir? Vətəndaşlıq hissi necə formalaşır? Əsl vətəndaş kimdir? Bu və digər sualların cavablarını bugünkü müzakirədə tapmağa çalışacaq. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar, xoş gördük hər birinizi. Gəncsən efirdədir. Auditoriyamızda əyləşən qonaqlarımızı, eləcə də ekspertlərimizi də salamlayırıq. Böyük şair Məmməd Araz belə demişdi, vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Bugün bu barədə danışacaq. Əsl vətəndaş olmağın düsturunu həll etməyə çalışacaq, təbii ki, ekspertlərimizlə birlikdə. Zərifə Zülfiqarova, Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasında Beynəlxalq Əlaqələr üzrə katib. İlyas İsmayıllı, Dünya Scout Hərəkatı Təşkilatının komitə üzvü. Murad Əliyev, Report İnformasiya Agentliyinin baş redaktoru. İlqar Orucov, Azərbaycan Gənc Alim, Aspirantı və Magistrlar Cəmiyyətinin sədri, fəlsəfə doktoru. Xoş gəlmişsiniz, hər birinizi bir daha salamlayırıq. Məhz Məmməd Arazın şeirində vurğulandığı kimi, vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Yəni, vətəndaş olmaq üçün öncə vətəndaş olmaq lazımdır. Bundan başlayaq. Sizin üçün vətəndaşı olmaq nə deməkdir? Buyurun, Zərifə xanım. İlk növbədə qonaqlarımızı və Gənc Sənət Vərilişinin tamaşaçılarını salamlamaq istəyirəm. Əslində, mövzumuz o qədər aktual bir mövzudur ki, hansı ki, bugün gəncləri maraqlandıran, ictimai həyatımızda aktual olan bir çox mövzuların əslində kökündə dayanan bir mövzudur. Əslində, biz Platonun, Aristotelin və digər dövlət anlayışının yarandığı zamanlara qədər geçsək, görək ki, vətəndaşlıq ta ki, o zamanlardan bəri aktual bir mövzu olmuşdur. Vətəndaş kimə deməliyik və əsl vətəndaş hansı bir formada olmalıdır? Əlbəttə ki, əsl vətəndaş ideal bir vətəndaş olmalıdır. Lakin bugün bu suala mən əslində bugünə qədər olan öz təcrübəmi və gənc bir vətəndaş olaraq cavab vermək istəyərdim. Bizim yəni insan olaraq hər birimizin fərd kimi hüquqları vardı. İnsan hüquqları vardı, vətəndaş olaraq hüquqlarımız vardı. Lakin biz əgər bunu həmçinin məsuliyyətlərimizin də fərqinə varsaq, vətəndaşlığı üç yerə bölə bilərik. Qlobal bir vətəndaşlıq anlayışı, hansı ki biz dünya vətəndaşıyıq və biz istər dayanıqlı inkişaf üçün gənclərimizi çağıranda bu zolara qeyd edirik ki, əgər biz bugün iqlim dəyişkənliyinə şikayətçi isə, çünki bizim bu fərq kimi hər birimizə təsir edir və bizi ümumi dəyər ətrafında birləşdirir. Bizim hər birimiz şagird tələbə və yaxud da əmək prosesində iştirak edirik. Yəni, bizim buna uyğun məsuliyyətlərimiz var. Və əlbəttə ki, vətənimizin sərhədləri daxilində bizim məsuliyyətlərimiz vardır. Biz ölkə daxilində bir vətəndaş olaraq vətənpərvərlik hissi ilə böyüməliyik. Vətəndaşlıq və vətənpərvərlik, məncə bunlar bir-birinə ekvivalent anlayışlardır və tamamilə insanın içindən gəlməsi olan anlayışlardır. İlyas bəy, bəs siz nə düşünürsünüz? Vətənin daşı olmaq nə deməkdir? Təşəkkür edirəm mən də sizə dəvətinizə görə. Vətənin daşı dedikdə biz, belə deyək də, əgər vətən bir hansısa bir strukturdursa və daş o həmin strukturun bünövrəsindən tutmuş damına qədər o daşlardan ibarət olan strukturdursa, biz hər kəsimiz, yəni hər bir hal-hazırda Azərbaycan Respublikasından danışırıqsa, Azərbaycandan danışırıqsa, hər kəs Azərbaycan vətəndaşı olan bir kəs özünü qırağda yox, məhz bu strukturun tərkib hissəsi kimi hiss etməlidir. Yəni, mənim başa düşdüyümə görə, düşündüyümə görə biz öhdəliklərimizi və hüquqlarımız aydın məsələdir. Təbii. Biz hər kəs hüquqlarımızdan istifadə etmək istəyirik, edirik və hüquqlarımızı tələb edirik. Amma eyni zamanda da var qanunu, yəni qanunda göstərilmiş öhdəliklər, bir də var ki, mənəvi öhdəliklər. Biz vətəndaş cəmiyyətində öz mənəvi öhdəliklərimizi də yerinə yetirməliyik. Yəni, bu mənəvi öhdəliklər nədən ibarətdir? Burada məsələ təkcə mənim şəxsən, fərd olaraq gələcəyimdən yox, mənim cəmiyyətimin və mənim ölkəmin gələcəyindən söhbət gedir. Yəni, biz bu ölkənin həm bugünü, həm gələcəyi üçün maksimum olaraq çalışmalıyıq. Yəni, bu vətəndaşı olaraq biz bunu etməliyik. Bu da bizim mənəvi borcumuzdur. Murad bəy, bəs sizin üçün vətənin daşı olmaq nə deməkdir? Ümumiyyətlə, siz başlayanda məhz Məmməd Arazın o misralına başladınız. Mənim fikrimə bir digər misal gəldi. Bizim misalımız deyir, daş yerində ağır olar.
Yəni vətəndaşı bir şəxs öz vətənində olan nüfuzu, öz vətənində əldə etdiyi nailiyyətləri başqa heç yerdə o formada, o uğurla əldə edə bilməz. Vətəndaş, əsl vətəndaş dedikdə isə şübhəsiz ki, ümumi vətəndaş pasportunda yazılan bir vətəndaşlıqla vətəndaş olmaq olmur. Vətəndaşlıq qazanılmalıdır. Həm öz fəaliyyətində, həm gələcək nəslin yetişdirilməsində, həm iş fəaliyyətində, bütün bunlarda insan gərək öz borcunu, öz işini layiqincə görsün ki, yəni həmin o vətənin millərlə, milyonlarla daşından biri ola bilsin. Hansı ki, inkişaf aparır, hansı ki, düşmənin qarşısında sipər olur. Yəni daş dedikdə həm sərhədlərdə düşmənin qarşısında sipər olmaq lazımdır. Həm də ki, daş dedikdə belə deyək, vətəni irəli aparan addımlar etmək lazımdır. Təşəkkür edirik. İlqar bəy nə düşünür bu barədə? Mən fikirləşirəm ki, bununla bağlı əlbəttə ki, biz böyük şairimizin dediyi bu fikirləri əlbəttə ki, bunun çox geniş əslində mənası var və bütövlükə götürəndə isə vətənin daşı olmaq, mən fikirləşirəm ki, bu vətən üçün bizim hansı öhdəliklərimiz var, bu vətəni vətən etmək üçün bizim üzərimizə hansı məsuliyyət düşür, hansı vəzifələr düşür, hansı yazılmış və yaxud yazılmamış bununla bağlı məqamlar var, bunları dərk etmək, bunların üzərində çalışmaq və bu istiqamətdə əlbəttə ki, bu dövlətə, bu torpağa xidmət etməkdən gedir. Təşəkkür edirik. Maraqlı ki, auditoriyada yerləşən gənc dostlarımız bu barədə nə düşünür? Vətəndaşlığın səciyyəvi xüsusiyyətləri, cəhətləri nədir? Mən düşünürəm ki, əsl vətəndaş xalqının millətinə bizim şəhidlərimizdir. Kimlərdir deyəndə milli qəhrəmanlarımız, Azərbaycan bayrağı ordenli insanlarımız, şəhidlərimizdir. Vətən üçün, Azərbaycan üçün qanını keçmiş şəhidlərimizdir. Mən çalışıram ki, onların irsini öyrənim və gələcək nəsillərimizə çatdıraq. Onlar unudulmasınlar, gələcək nəsillərə çatdırılması üçün əlimizdən gələn hər bir işləri görürük. Və əsl vətəndaş xalqını, millətini, gerbini, prezidentini, dövlət rəmzini təmənnasız olaraq sevən vətəndaşdır. Heç bir təmənna güdməyərək sevən vətəndaşdır. Mən düşünürəm ki, əsl vətəndaş budur. Təşəkkür edirik, çox sağ olun. Buyurun, sizin də fikriniz varsa əlavə edin. Ümumiyyətlə, mən ətrafda belə bir şey müşahidə etmişəm ki, bəzi insanlarda, hətta öz yaxından tanıdığım insanlarda belə bir düşüncə var ki, məsələn, əgər mən azərbaycanlıyamsa, Azərbaycanda yaşayıramsa, o zaman öz ölkəm qarşısında öhdəliklərim var. Bəzi insanlar var ki, xaricdə yaşayırlar. Bu zaman, yəni hansı ölkədə anadan olub, hansı ölkədə böyüdüklərini unudurlar və sırf həmən yaşadıkları, işlədikləri ölkə tərəfindən düşünürlər. Amma əslində, məncə belə olmalı deyil. Çünki yəni hansı ölkədə yaşayırsansə, hansı ölkədə işləyirsənsə bunun fərqi yoxdur. Sən hansı ölkədə anadan olub böyümüsənsə, həmən ölkəni istər o ölkədə, istər başqa ölkələrdə təmsil etməlisən. Xanım da fikir bildirmək istəyir. Mənim fikrimcə əvvəla vətəndaşlıq, layiqli vətəndaş sözü deyildikdə hər bir kəsin fikrində müxtəlif cür fikirlər formalaşır. Lakin məncə layiqli vətəndaş olmaq üçün atılan addımlardan ən böyüyü də elə ölkəmizi beynəlxalq tribunada layiqincə təmsil edən bir çox gənclərimiz var. Məsələn, hər il bir çox müsabiqələr, yarışlar və yaxud da beynəlxalq tədbirlər keçirilir və bizim də bir çox savadlı gənclərimiz həmin tədbirlərə qatılaraq ölkəmizin adını daha da yüksəklərə qaldırır. Yəni, layiqli vətəndaş olmaq üçün bir çox pillələr var və bu pillələrdən də mənim fikrimcə ən böyüyü, ən böyük olanlarından da elə ölkənin adını yüksək zirvəyə qaldırmaq layiqli vətəndaş olmaqda çox böyük rol oynayır. Murad bəy, hüquqlarımız qədər bəs öhdəliklərimizdə necə xəbərimiz var? Yəni, hər bir vətəndaş öz hüquqlarından xəbərdardır. Hətta tələb deyir ki, mənim hüquqlarım var, bu kimi yəni, faktları yəni, əsas gətirir. Bəs öhdəliklərdən necə xəbərləri var? Yəni, belə deyək, əgər bir şəxs öz hüquqlarını tam formada bilirsə, tam formada anlayırsa, o öhdəliklər də yaxşı bilir. O başqa bir məsələdir ki, bu artıq etmək istəyir, etmək istəyir. Yerinə yetirir, yoxsa yox? Yerinə yetirir, yoxsa yox. Yəni, bir şəxs öz hüquqlarını yaxşı bilirsə, bu öhdəliklərini də bilməmiş deyildir. Və biz əsl vətəndaşdan danışırıqsa da, əsl vətəndaşın əsas missiyası da özünə düşən öhdəlikləri layiqincə yerinə yetirməkdir. Yəni, burada həm, belə deyək, hərbi xidmətdə iştirak etməkdən tutmuş, elementar növbə mədəniyyətini gözləməyə qədər gəlir. Çünki bir şəxs digərinə hörmət bəsləyə bilmirsə, yəni o
prinsipləri qoruya bilmirsə, bu insanın ümumi cəmiyyətə bir faydası, bir xeyri olması çətin məsələdir. Bu səbəbdən əsl vətəndaşlıq məhz öhdəliklərinin, məhz digərlərinin hüquqlarının tam formada anlaşması, tam formada əməl olunmasından irəli gəlir. Təşəkkür edirik. İlyas bəy, bəs siz nə düşünürsünüz bu barədə? Öhdəliklər dedikdə, məncə biz də bir neçə kateqoriya bunu bölə bilərik. Yəni, sadəcə olaraq fərdlərin, hüquqi dildə fiziki şəxslərin öhdəlikləri ola bilər və bu, cəmiyyətdə bu etik normalardır və s. Etik normal ümumiyyətlə bütün hər bir qrupa aiddir. Dediyim qruplar var, fərdlər. Məsəl üçün, mən İlyas kimi, İlyas İsmayılı kimi öz mənəvi öhdəliklərimi yerinə yetirməyə çalışıram. Cəmiyyətdə əlimdən gələni eləyirəm ki, digərlərinə kömək edim. Əlimi uzadım digər şəxslərə, təbii ki, mənim imkanlarım çərçivəsindən. Eyni zamanda da var hüquqi şəxslər, məsəl üçün şirkətlər, biznes qurumları və s. Və onların da bir ictimai məsuliyyətləri var, da belə deyək, sosial korporativ məsuliyyətləri var və o da sanki bir vətəndaş cəmiyyətinin bir hissəsidirlər. Və onlar da bu vətəndaş cəmiyyəti üçün nəsə etməlidirlər. Yəni, bu mənəvi öhdəlikdir, həmin şirkətin, hüquqi şəxsin mənəvi öhdəliyidir. Və təbii ki, vəzifəli şəxslər, onlar da vətəndaşlar üçün çalışırlar və onlar da vətəndaşların həyatını daha da rahat etmək üçün çalışırlar və o istiqamətdə öz fəaliyyətlərini qanunu pozmayaraq şərti ilə o istiqamətdə öz fəaliyyətlərini davam etməlidirlər. Təşəkkür edirik. İlqar müəllim, siz nə düşünürsünüz? Ulu Öndərin həyatı həqiqətən də bir vətəndaşlıq nümunəsidir və biz də bu onun o nümunəsindən bəhrələnirik. Bəs biz bugünkü gündə həqiqətən mi Ulu Öndərin görmək istədiyi gəncliyik? Çox əslində maraqlı məqama gəlib çıxdıq biz. Sizin bir qədər bundan öncə mənim həmkarlarıma verdiyiniz sualla bağlı mən qısa olaraq toxunum. Sonra sizin hazır ki, sualınızı cavab verməyə çalışacağım. Bütövlükdə götürəndə fərq etməz Azərbaycanlı, ümumiyyətlə, hər bir ölkənin vətəndaşı olmaq və xüsusilə burada müəyyən indikatorlar var, hansı ki, biz bu kriteriyaları müəyyənləşdirməliyik. İlyas mənim qeyd elədi, etik davranışdan tutmuş, dövlətin bizim üzərimizə qoyduğu vəzifələr və yaxud qoymadığı, amma bizim bunları etməli olduğumuz vəzifələr, məsuliyyətlər var ki, əlbəttə ki, mən fikirləşirəm, bir mənə olaraq bütün vətəndaşlar bunları etməlidirlər. Və bu kompleks olanda artıq biz mükəmməl vətəndaşdan danışa bilərik. O ki, qaldı hazır ki, sualınıza Ulu Öndərlə bağlı. Bilirsiniz, Azərbaycanda gənclər siyasəti, müasir Azərbaycanın gənclər siyasəti bildiyiniz kimi Ulu Öndər tərəfindən formalaşdırılmış, təməlli onun tərəfindən qoyulmuşdu və Azərbaycan gəncliyini görməklə bağlı Azərbaycan xalqının milli lideri Heydər Əliyevin görmək istədiyi gəncliklə bağlı fikirləri vardı. Azərbaycan gənclərini ilk növbədə Heydər Əliyev vətənini sevən, milli dəyərlərə bağlı, öz torpağı uğrunda canını belə fəda etməyə hazır ola bilən, eyni zamanda dünyada gedən prosesləri dərk edən intellektual, savadlı, fiziki cəhətdən, mənəvi cəhətdən sağlam gənclik. Və mən fikirləşirəm ki, aradan keçən müddət ərzində, əlbəttə ki, bu istiqamətdə məhz Ulu Öndərin təməlini qoyduğu işlər və hazırda davam edən, bu istiqamətdə davam edən məsələlər, əlbəttə ki, biz bugün deyə bilərik ki, artıq Ulu Öndərin görmək istədiyi Azərbaycan gənci, Azərbaycanın gənc vətəndaşları artıq demək olar ki, formalaşıb. Əlbəttə ki, biz burada bütövlükdə danışanda gənclərdən ola bilər, hansısa istisnalar var, amma bütövlükdə isə əlbəttə biz bugün Azərbaycanın gələcəyini etibar edə biləcəyimiz və yaxud Azərbaycan dövlətinin o yükünü çəkə biləcək, öz çiyinlərində hiss edə biləcək gəncləri bugün formalaşıblar və əlbəttə ki, Azərbaycanın gələcəyini uğurlarında da mən fikirləşirəm ki, məhz bugünkü o həmin uğurlu gənclik dayanıdır. Hansı ki, Azərbaycan gəncləri bugün dünyanın müxtəlif ölkələrində ən ali tribunalarda, ən mötəbər tədbirlərdə, ən mötəbər idman yarışlarında Azərbaycanı təmsil edirlər, üç rəngli bayrağımızı qaldırırlar, tutaq ki, idmançı Azərbaycan bayrağını qaldırır, Azərbaycan himnini səsləndirir, yəni bundan böyük qürur verici məqam ola bilməz. Elm adamı tutaq ki, hər hansı bir beynəlxalq mötəbər konfransda ölkəsini təmsil edir, əlbəttə onun adının qabağında təqdim olunarkən
qırmızı xətlə azərbaycanlı olduğu qeyd olunur və nə qədər qürur verici bir məqamdır. Əlbəttə ki, bunu hər bir azərbaycanlı bilir. Yəni, biz hansısa ölkəyə səfər edərkən, haradasa ölkəmizi təmsil edərkən ilk növbədə bizə demirlər ki, bu dünya vətəndaşıdır, deyirlər, bu azərbaycanlıdır. Yəni, Azərbaycan Respublikasının vətəndaşıdır. Və bu baxımdan mən fikirləşirəm ki, bugünkü Azərbaycan gəncliyi, məhz Ulu Öndərin sizin sualınıza qayıdıram, görmək istədiyi gəncliyi Azərbaycanda formalaşıb və bugünkü auditoriyada mən hesab edirəm ki, həmin gənclərin bir qismi əyləşib. Bəs Zərifə xanım nə düşünür? Zərifə xanım, siz də gəncsiz, gənclər arasındasınız. Biz həqiqətən mi Ulu Öndərin görmək istədiyi gəncləri? Yəni, belə mi olmalıydı? Bir neçə qonaqlarımız əslində təmsilçilik məsələsinə toxunurlar. Hansı ki, ümumili lider Heydər Əliyevin də məncə qədim dövrlərdən əslində görmək istədiyi, mən düşünürəm ki, Azərbaycanın həqiqətən də layiqli bir şəkildə təmsil olunması idi. Azərbaycanın ümumi dəyər ətrafında birləşən vətəndaşlarının onun həqiqətlərini düzgün bir şəkildə dünya çatdırılması idi. Çünki Azərbaycan bugünkü gündə müharibə şəraitində yaşayır və Azərbaycan bugün Avropa ilə Asiyanı birləşdirən bir kanaldır. Və biz və qloballaşan bir dünyada, hansı ki biz beynəlxalq arenaya çıxırıq və dünyanın müxtəlif yerlərindən olan gənclərlə üzləşirik. Məsələn, həmin nöqtədə Azərbaycanın milli, mənəvi, mədəni dəyərlərini düzgün şəkildə çatdırmalı ki, tamaşaçılarımız təmsilçilik məsələsinə vurğuladılar. Məncə bu həqiqətən də yəni əsl toxunulması və bir vətəndaşın sözün əsl mənasında qarşısına qoyan ilk öhdəlik olmalıdır. Bu sadəcə bəli biz qürur deyə bilərik. Bizim çox yaxşı idmançılarımız və digər bütün sahələrdə Azərbaycanın himnini dəfələrlə qlobal arenalarda səsləndirən insanlar var. Lakin təmsilçiliyin biraz daha geniş anlayışına biz getsək əgər. Üzr istəyirəm Zərifə xanım, siz sözünüzə qüvvət. Siz özünüz də vurğuladınız ki, müharibə şəraitində yaşayan bir dövlətik. Müharibə şəraitində yaşayan dövlətin gəncləri təmsilçilik baxımından nə kimi işlər aparmalı? Yəni digər dövlətlərdən onların fərqi var. Müharibə şəraitində yaşayan dövlətin nümayəndəsidirlər. Yəni onlar öz məsuliyyətlərini tam olaraq dərk edirlərmi? Bəli, məhz bununla bağlı çıxışımı davam etmək istəyirəm. Həm müharibə şəraitində yaşayan bir ölkəyik və gənc bir dövlətik. Və biz də gənc bir vətəndaşıq, yəni bütün bu anlayışları birləşdirsək, biz bizi birləşdirən ümumi dəyərlərin daha çox fərqinə varmalıyıq. Və təmsilçiliyimiz sadəcə qlobal arenalarda deyil. Əslində biz hansısa bir xarici ölkəyə gediriksə, orada təhsil alırıq və orada əslində bizim tanıdığımız ətrafımızda olan insanlara daha çox Azərbaycan haqqında məlumat verməliyik, daha çox bunun fərqində olmalıyıq. Çünki əslində sadəcə qeyd etdiyim kimi xüsusi bir sahə üzrə yox, sadəcə idman sahəsi üzrə, musiqi sahəsi üzrə yox. Bütün sahələr üzrə və bütün məlumatlarını Azərbaycanın həmin bizim o tanış olduğumuz gənclərə çatdırmaq üçün daha da həvəsli olmalıyıq. Mən bir məqama toxunum burada. Biz bugün Azərbaycan gənci deyəndə, bilirsiniz, bizim torpaqlarımızın 20% işğaldadır və Azərbaycan əskəri bugün səngərdə məhz Azərbaycan gənci olaraq düşmənlər üzrədir və ən müasir hərbi texnikanı mənimsəmiş, peşəkar ordu şəklində düşmənə cavab verə biləcək bizim gənclərimiz var və əlbəttə mən buradan fürsətdən istifadə edə bizim bütün hərbidə olan gənclərimizi, əskərlərimizi salamlayıram eyni zamanda və Azərbaycan gəncliyinin timsalında bugün o qəhrəmanlıq, müasir qəhrəmanlıq məhz nümunəsi kimi tutaq ki, Mübariz İbrahimovlar yetirən bir xalqın nümayəndələri nə qədər əslində bunlar qürur verici məqamlardır. Eyni zamanda bildiyiniz kimi bizim gənclərimizin döyüş ruhunu əks etdirən ən gözəl bir nümunə kimi tutaq ki, aprel döyüşləri mən qeyd edə bilərəm ki, bizim Azərbaycan gənci məhz torpağın azad olunması, düşmən işğalının azad olunması istiqamətində öz canını, qanını əsirgəmədi və artıq o böyük qayıdışın təməlini qoydu və hesab edirəm ki, əlbəttə ki, bizim ölkəmizin məhz etibar edəcəyimiz gənclərin böyük onların timsalını mən xüsusilə qeyd etmək istəyirəm ki, məhz bugün Azərbaycan əskəridir, Azərbaycanın hərbidə olan gəncləridir və fikirləşirəm ki, əlbəttə ki, məhz bu cür gəncliyi olan ölkə, bu cür vətənpərvərliyi, yəni onları əslində bizim əskərlərimizin timsalında belə bugünkü biz mövzunun cavabını da tapırıq və əsl vətəndaş necə olmalıdır, hansı ki, bugün bizim 20% torpağımız işğaldadır, hansı ki, o torpaqları hər an azad etməyə qadir olan bizim ordumuz, gənclərimiz var və fikirləşirəm ki, əlbəttə ki, biz bugün vətənpərvərdən danışırıqsa, əlbəttə bizim vətənpərvər əskərlərimizi xüsusilə qeyd etməliyik, onları qeyd etməliyik və onların, belə deyək, onlarla bağlı məqamlara toxunmalıyıq.
Təşəkkür edirik. Buyurun, fikir bildirmək istəyirdiniz. Mənim fikrimcə biz layiqli vətəndaş olmamızı dünyaya sübut etməliyik. Həm də indi müharibə şəraitindəyik və görürsünüz ki, müharibə şəraiti heç Azərbaycan inkişafına vətəndaşlarına pis təsir etmir. Biz daha da inkişaf edirik. Biz layiqli vətəndaş olaraq məncə Azərbaycanda keçirilən tədbirlərdə iştirak etməliyik. Mən özümdə könüllü kimi iştirak edirəm və millətimizə xeyirli olmalıyıq. Keçirilən tədbirlərdə çox yaxşı inkişaf iştirak edib, necə səviyyədə olduğumuzu, necə vətəndaş olduğumuzu xaricilərə, gələn qonaqlara göstərməliyik. Təşəkkür edirik. Fikir bildirmək istəyirəm. Buyurun. Bir şey nəzərinizə salınmaq istəyirəm ki, hal-hazırda ölkəmizdə dinamik respublika gəncliyi yetişir. Bu gənclik də bir tarix yazan bir gəncliyidir. Aprel döyüşlərinin, aprel qəhrəmanlıq dastanını yazan Azərbaycan gəncliyidir. Hal-hazırda da həm dövlətin gənclər siyasəti var, həm də 2017-2021 dövlət gənclər siyasətimiz var, həm də cənab prezident sırf Azərbaycan gəncləri üçün nə lazımsa edir. Və Azərbaycan gəncliyi də bu fürsətdən yararlanır və nəinki Azərbaycanda, dünya beynəlxalq arenalarda Azərbaycanı layiqincə təmsil edirlər. Təşəkkür edirik. Buyurun. Hər bir gəncimiz sosial şəbəkələrdə çox aktivdir. Amma heç birimiz forumlarda və yaxud da müəyyən sosial şəbəkələrdə öz tariximizdən, öz mətbəximizdən danışmırıq. Hər bir gənc, heç olmasa həftədə bir dəfə, mən demirəm ki, yalnız tarixə, geyimə və yaxud da mətbəximizə aid bir post paylaşsa, forumlarda daha aktiv olsa, nə qədər gözəl olar. Bu, Avropalılara da yəni bir nümunə olar ki, biz birliyimizi qoruyub saxlayırıq. Ən azından fiziki məhdudiyyəti olan uşaqlarımız var. Qarabağ əllərinin uşaqları var. Mən bir rəssam olaraq bunu qeyd etmək istəyirəm ki, bir çox kurslar açılıb rəssamlıq üzərinə. Amma heç kimsə sırf uşaqlara, yəni ki, fiziki məhdudiyyəti olan uşaqlar üçün heç bir master klaslar keçirtmir. Yəni, təmənnasız olaraq onlar üçün heç bir dərslər keçirilmir. Bəli, təmənnasız master klaslar və yaxud da bir yəni, forumlarda yazsalar ki, belə bir şeylər var, nə qədər gözəl olar. Çünki hər bir uşaq bizim gələcəyimizdir. Onlar da gənclər və məncə onlara diqqət ayırmaq çox mütləqdir. Təşəkkür edirəm. Bəli, xanımın sözünə qüvvət. Biz vətəndaşlıqdan danışdıq, ideal vətəndaşlıqdan danışdıq. Maraqlıdır ki, hər bir gənc, hər bir vətəndaş o vurguladığımız kriteriyalara cavab verir. Xanım toxundakı təmənnasızlıq. Əslində, burada bir intiqad olan bir də təmənnasızlıq ola bilər. Amma bütövlükdə təkcə təmənnasızlıq deyil. Hər kəs işlədiyi sahədə, işlədiyi müəssisədə, işlədiyi kollektivdə, bütövlükdə onun üzərinə düşən bir məsuliyyət var. Onu mən fikirləşirəm, dərk edəcəksə, tutaq ki, məmurdursa, o fikirləşməlidir ki, mən bu dövlətə, bu xalqa, vətəndaşa xidmət eləməliyəm. Hansı ki, cənab prezident məmurlarla görüşəndə bunu hər zaman onların üzərinə qoyur ki, siz məmursunuzsa, siz bu insanlara xidmət eləmək üçün bugün vəzifələrdəsiniz. Fikirləşirəm ki, tutaq ki, iş adamıdırsa, o eyni zamanda, belə deyim, yeni iş yerlərinin yaradılması, insanlarımızın işlə təmin olması istiqamətində çalışmalıdır. Müəllimdirsə, yaxşı müəllim olmalıdır, bizim gələcək nəslə yaxşı təsir verməlidir, tələbədirsə, yaxşı oxumalıdır. Əslində, bütün bunlar vətəndaşlığın elementləridir. Yaxşı tələbəsənsə, tutaq ki, burada gənclər var, mən onlara üz tuturam. Əgər siz tələbəsənsə bugün, sizin birinci vəzifəniz ondan ibarət ki, yaxşı oxuyasınız. Çünki siz yaxşı oxumasanız, siz bu sabah bu dövlətə lazımlı kadr olmazsınız, lazımlı vətəndaş olmazsınız və sabahları hansısa işdə çalışanda əlbəttə ki, siz üzərinizə düşən vəzifələri yerinə yetirə bilməzsiniz. Ona görə də əlbəttə ki, burada təmənnasızlıq əlbəttə olmalıdır, amma yalnız təmənnasızlıq məsələsi deyil burada. Yox, xanım vurgulamaq istəyirkən bir vətəndaş olaraq bir-birimizə yardım göstərək təmənnasız şəkildə. Yəni, bu buna hamı əməl edirmi və yaxud əməl etməlidirmi? Mən fikirləşirəm ki, əlbəttə ki, əməl olunmalıdır. Amma əlbəttə, mən deyə bilmərəm ki, bir mən olaraq bugün buna əməl olunur. Əlbəttə ki, negativlər əlbəttə var. Yəni, bu tək Azərbaycanda deyil, bütün dünyada belədir və əsas məsələ ondan ibarətdir ki, cəmiyyətin çoxluğu məsələsi var. Və bugün Azərbaycan gənclərin insanının tutaq ki, sağlam vətəndaş olması ilə bağlı, əlbəttə, mən fikirləşirəm ki, Azərbaycanda bununla bağlı belə bir problemlər yoxdur və əlbəttə, biz gələcəyimizi yenə də etibar edəcəyimiz gənclər var. Yəni, pozitiv, müsbətə doğru yaxşı sözlər demək olar. Maraqlıdır ki, vətəndaşlıq duyğusu olmayan, yəni dırnaqarası təbii ki, vətəndaşlar kimdir? Məncə, o insanlar, o kateqoriya insan təbii ki, hər bir cəmiyyətdə var. Bizdə də digər cəmiyyətlərdə olduğu kimi də onlar var, amma onların həcmi o qədər də çox deyil. Çünki
bizim daimi olaraq dövlət siyasəti də Azərbaycançılıq ideologiyasının təbliği ilə məşğul olur və bu uşaqlıqdan məktəblərdə, ailənin içində uşaqlar bu ideologiya ilə və bu vətənpərvərlik və vətənsevərlik ruhu ilə böyüyürlər. Və təbii ki, onların ola bilər yanlış anlayışları olsun və onu biz artıq bir vətəndaş cəmiyyəti olaraq düzəltməyə çalışmalıyıq. Amma onların nisbət götürsək, cəmiyyətdə daha çox faiz duyğusu olan şəxslərdir mənim fikrimcə. Nəinki vətəndaşların sayı üstünlük təşkil edir. Təbii ki. Təbii ki. Zərfə xanım, yenə qayıdaq gənclərə. Gənclərlə çalışırsınız. Azərbaycan gənci bu gün müasir dövrlə tam olaraq ayaqlaşmağı bacarır. Yəni ölkə daxilində o lazımı belə deyək, öhdəlikləri yerinə yetirdi. Tamam. Bəs dünya səviyyəsində o müasir dünyaya istər texnologiya sahəsi olsun, startap layihələr fərq etməz, ayaqlaşmağı bacarır. Bundan öncə mənə sual səsləndirmişdiniz ki, biz əgər müharibə şəraitində isə bizi daha nə fərqləndirməlidir təmsilçilikdə? Şəbəkələşmə deyərdim. Diasporamızı düzgün şəkildə bölmək. Çünki biz bəli gedirik, individual, yəni tək bir gənc olaraq, fərd olaraq təmsil edirik. Amma şəbəkələşmə o qədər əslində mühümdür ki, bizim bu həyatımız. Çünki biz şəbəkələşərək bizim digər xaricdə olan və həmçinin Azərbaycan daxilində də gənclərimiz də bizimlə birlikdə intellektual səviyyəsinin qalxmasına kömək eləməliyik. Və könüllülüklə sosial layihələrin həyata keçirilməsi anlayışını mən ayırardım. Çünki könüllülük bəli biz tədbirlərdə keçirilir, Azərbaycanda beynəlxalq tədbirlər iştirak edirlər, amma sosial layihələrin həyata keçirilməsi məncə vətəndaşlıq daha çox bunun əsasına qurulmalıdır ki, yəni bizim böyük bir arenalara, işıqlı zallara ehtiyacımız yoxdur nəsə həyata keçirtmək üçün. Əslində biz öz ətrafımızda olan 3-5 insana bugün öyrəndiyimiz dərsi təbliğ etməklə və yaxud da yəni yeni çıxan hansısa bir trendlərdən, yaxud da digital bir inkişafdan onları tədris edərək əslində biz öz sosial layihəmizi həyata keçirdə bilərik. Azərbaycan gəncliyi çox dinamik inkişaf edir sözün əsl mənasında. Biz bunu sosial mediadan da görə bilirik, biz bunu IT sahəsində də görə bilirik və xüsusən də gənclərdə. Sosial mediadan vurğuladığınız inkişafını, yəni nə kimi inkişafı nəzərdə tutursunuz? Nə kimi inkişaf? Məsələn, Twitterdə biz görə bilərik. Azərbaycan, məsələn, bu yaxınlarda mən gənclər sosial mediada Azərbaycan dostları adı altında məsələn birləşmişdilər və xaricdən bütün yəni xaricdə yaşayan Azərbaycan öz dostlarını məsələn bu səhifələrə cəlb edirlər. Burada Azərbaycan dəfələrlə vurğulanır ki, Azərbaycan Twitterdə o qədər də aktiv deyil. Aktiv deyil, lakin yəni onu təsdiqləyən dostlarımız da var. Bəli, aktiv deyil. Amma əgər ən azından bir balaca bizim qrupumuz vardırsa, bu onların inkişafını göstərir və əminəm ki, onlar həmçinin digər gənclərimizi də çağırışındadırlar. Lakin bəzən burada həqiqətən də bu sahədə ümumiyyətlə maraq olmayan gənclər olur. O da nə kimi ola baş verir. Məsələn, siz burada vətəndaşlıq hissi olmayan vətəndaşlardan danışdınız. Mən onları həlsiz sadəcə tənqid edən gənclər deyə bilərdim ki, onlar heç bir həll yolu, yəni demirlər və yaxud da bir həlləri yoxdur, amma dayanmadan yəni tənqidlə məşğuldurlar və gənclərə çox az şəkildə qoşulurlar. Ona görə də biz heç kəsi kənarda qoymamalıyıq. Bəlkə də bu bizim səhvimizdir. Əgər kimlərsə bu inkişafda iştirak eləmirlərsə, regiondakı gənclərimiz ola bilər və bəlkə də bizimlə eyni imkanları bölüşə bilməyən gənclərə öyrəndiyimiz bütün hər şeyi tədris etməliyik və ötürməliyik. Yalnız bu şəkildə, yəni hər birimiz eyni bir şəkildə inkişafa nail ola bilərik. Ümumiyyətlə, yəni hər bir Azərbaycan vətəndaşı fərq etməz, digər bir ölkəyə getdikdə, hətta oranın vətəndaşlıq hüququnu qazandıqda belə öz mənəvi vətəndaşlıq borcunu itirməməlidir. Murad bəy, yəni bu belə olmalıdır, yoxsa digər bir ölkənin vətəndaşlıq hüququnu əldə etdimsə, ölkəmlə bağlı işləri yarımçıq saxlamalıyam? Ümumiyyətlə, mən qayıtmaq istəyirəm bayaqki mövzuya. Belə deyək də, mən belə başa düşdüm, burada bir kosmopolit təfəkkür haqqında biz danışdıq. Bəli. Yəni, bunun əsası var. Bunun o təfəkkürün, yəni formalaşmasının əsasları var və bir çox hallarda keçərlidir. Misal üçün, mən bildiyimə görə Skandinav ölkələrində himnlərində vətən sözü yoxdur. Onlar, yəni, əhalinin daha çox hissəsi kosmopolit düşüncəlidir. Lakin nəzər almalıyıq ki, Azərbaycan reallığında bu düşüncə tərzinə yer ayırmaq mümkün deyil. Ən azından ona görə ki, Azərbaycan torpaqların 20% işğal altındadır və bu işğal artıq uzun illər davam edir. Yəni, istər-istəməz cəmiyyətin hər bir üzvünə bu işğalın hansısa bir təsiri olubdur, hər hansı bir mənfi təsiri olduğuna görə bu düşüncə tərzi hazırki durumda bir o qədər keçərli deyil. Digər məsələ vurğulamaq istəyirəm. Burada söhbət gedir vətəndaş mövqeyindən. Vətəndaş olaraq hər kəsin borcudur ki, müəyyən neqativ məsələlərə, sosial neqativ məsələlərə öz münasibətini bildirsin, öz etirazını bildirsin və
məhz vətəndaş mövqeyi nümayiş etdirərək son dövrlər mən nəyə görə indi xatırladıram bunu? Çünki bu sosial şəbəkələrin artıq Azərbaycanda kifayət qədər media inkişaf edibdir və Azərbaycanın ən ucqar kəndində belə internetə sərbəst çıxış var və bütün insanlar artıq bir-birinə əlaqəli ola bilirlər və birgə əl-ələ verib bütün o neqativ məsələləri həll edə bilərik biz. Və burada əsas məsələ düşür vətəndaş mövqeyinin üzərinə. Vətəndaş öz hüquqlarını bilməlidir, öz məsuliyyətini də bilməlidir və müəyyən məsələlərin həll olunmasında öz iştirakını təmin etməlidir. Gələk sizin dediyiniz məsələyə. Əgər bir şəxs xaricdə, ölkədən kənarda vətəndaşlıq alırsa, orada öz fəaliyyətini davam etdirirsə, bu bəzi hallarda vətən üçün çox faydası ola bilər. O halda ki, bu insan öz ana yurdunu layiqli təmsil edir. Və bir çox Azərbaycanlılar var ki, bu günləri xarici ölkələrə səfər edəndə onlar görsənir ki, cəmiyyətdə nüfuza sahibdirlər, onlar həmin cəmiyyətdə tanınırlar, seçilirlər və həmin şəxslər öz savadı, öz intellektual görünüşü ilə həmin cəmiyyətdə artıq öz yerini tutublar. Və istənilən halda, bildiriləndə deyilir ki, bu adam Azərbaycanlıdır. Fərqi yoxdur, o həmin ölkənin vətəndaşıdır və yaxud da həmin başqa ölkənin vətəndaşıdır. O Azərbaycanlıdır. İlqar müəllim, Murad bəy o məqama toxundu, kosmopolit insanlar. Sizin münasibətiniz onlara necədir? Bilirsiniz, dünyada yeni çağırışlar mövcuddur və qloballaşan dünyada əlbəttə ki, yeni formatda belə deyək, insanlar əlbəttə ki, formalaşır. Kosmopolitizm özündə əslində qloballaşmanın elementi kimi özünü təzahür edir və Azərbaycanda da bu tip insanlar əlbəttə ki, mövcuddur. Mən fikirləşirəm ki, Azərbaycan cəmiyyəti kifayə qədər tolerantdır və bu məsələlərdə də tolerantlığını qoruyub saxlamaqdadır. Amma əlbəttə ki, ilk növbədə Azərbaycan xalqının milli dəyərləri var. Azərbaycan xalqının tarix boyu illərlə formalaşdırdığı o milli dəyərlər əlbəttə ki, Azərbaycan cəmiyyətində cəmiyyəti buna qarşı xeyli hesab edirəm mühafizəkardır. İnsanın ürəyində, insanın ruhunda, onun daxilində bir vətən anlayışı olmalıdır və onun fəaliyyətində, onun hərəkətlərində əlbəttə o vətən anlayışı olmalıdır. Ola bilsin ki, əslində bütövlükdə insanlar var ki, biz çox zaman toxunuruq, deyirik, bu yalançı vətənpərvərdir. Bunu vətənpərvərliyin ölçü vahidi də yoxdur əslində. Yəni, bilmək olmur, hansı insan vətəni nə qədər çox istəyir, o ola bilər kimsə sözdə, kimsə sözdə deməz əməlində. Əlbəttə ki, mən ikinci tərəfi, ikinci daha o fikirdəyim ki, insan daha çox sözdə yox, daha çox əməlində olmalıdır, vətənpərvər olmalıdır, vətənin daşı olmalıdır. Eyni zamanda fikirləşirəm ki, insan kosmopolitizm, politik düşüncəyə malik ola bilər, amma bütün hallarda insan öz milli kimliyini unutmalı deyil, öz torpağına bağlı olmalıdır və bugün Azərbaycan insanları dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərir, müxtəlif ölkələrində yaşayırlar, amma İlyas mənim bəyə toxundu, insanın daxilində bir o torpağa, milli mənsubiyyətə bağlılığı var. Yetər ki, onu insan itirməsin. Dünyanın hansı ölkəsində olmasına asılı olmayaraq, harada çalışmasına asılı olmayaraq, yalnız və yalnız öz milli kimliyini düşünmək, öz ölkənlə, ölkənin uğurlarına sevinmək, bu uğurlarda iştirak eləmək eyni zamanda. Tutaq ki, bizim kifayət qədər alimlərimiz var, dünyanın ən aparıcı universitetlərində, elmi mərkəzlərində çalışırlar. Fikirləşirəm ki, məsələn, həmin insanlar məhz 2-3 azərbaycanlı gənci tutaq ki, aparıb orada öz ölkələrində o universitetlərə cəlb edə bilərlər və yaxud gəlib burada birgə onların inkişafında bir o vətənə borc kimi bunu qaytara bilərlər. Azərbaycan gənclərinin dünyanın ən aparıcı universitetlərinin təhsil almasına bağlı Cənab Prezident Dövlət proqramı imzaladı və 3500-ə qədər gəncimiz dünyanın ən nüfuzlu ali məktəblərinə təhsil aldılar və hətta dövlət proqramı imzalanarkən orada bir bənd var idi. Bunlar 5 il gəlib 5 il ölkədə çalışmalıydılar. Amma hətta ölkə başçısı o pulları onlara bağışladı. Hətta dedik, belə məsləhət oldu ki, eybi yox, kim gəlmək istəmirsə, qoy qalsın həmin ölkədə. Amma bütövlükdə bu ölkəyə bir mənəvi borc məsələsi var. Bu dövlətə bir mənəvi borc məsələsi var və bunu unutmaq lazım deyil. Əlbəttə ki, mən fikirləşirəm ki, yeni dünyanın çağırışlarına cavab verən bizim gənclərimiz, xüsusilə gənclərimizi mən nə tez-tez vurğulayıram, ona görə ki, yeni texnologiyalardan, yeni çağırışlara cavab verən daha çox gənclərdir. Çünki onlar yaxşı nəsildən fərqli olaraq daha aktivdirlər, daha müasir yenilikləri bilirlər. Tutaq ki, Wikipedia üzərindən
dünya informasiya müharibəsindədir. Təkcə insanlar silahla vuruşmur, dövlətlər bir-birinə qarşı silahla vuruşmur. Ta ki, Azərbaycan həqiqətlərinin təbliğ olunmasından bağlı xeyli gənclərin üzərində bugün vəzifələr düşür. Çünki onlar müxtəlif dilləri bilirlər, eyni zamanda yeni texnologiyaları bilirlər və bu istiqamətdə əlbəttə ki, çalışmalıdır. Gənclərimiz nə düşünürlər? Ümumiyyətlə, kosmopolit olmaq olar, yoxsa yox? Mənim fikrimcə, əgər bizim damarımızda Azərbaycanlı qanı axırsa, ilk növbədə bizim üçün prioritet məsələ layiqli Azərbaycan vətəndaşı olmaqdır. Çünki kosmopolitlikdən daha öncə bizim qarşıda duran məqsədlərimiz var. Yəni, biz bayaq sosial şəbəkə mövzusuna toxunduq ki, Azərbaycanlıların orada birləşməsi, təbliğat, təşviqat xarakterli məsələlərə toxunması çox azdır. Buna çünki ilk növbədə belə deyək, biz orada 2016-cı ilin aprel döyüşləri əslində bizim birliyimizi göstərdi, kifayət qədər yaxşı birləşə bilməyimizi. Sadəcə hal-hazırda virtual dünya, real dünyanı o qədər sıxışdırıb ki, biz orada da artıq öz gücümüzü göstərməliyik. O ki, qaldı belə deyək, kosmopolitizmə. Mən belə düşünürəm ki, hər bir millətin bir ideologiyası olmalıdır. Çünki ideologiyası olmayan millət belə deyək, məhv olmağa məhkumdur. Yəni, bizim də ilk növbədə Azərbaycançılıq ideologiyası olmalıdır və bunu istər beynəlxalq tribunada, istər cəmiyyətdə, istərsə də fəaliyyət göstərdiyimiz sahədə kifayət qədər vurğulamalı üzərində işləməliyik. Amma bizim həmin vurğuladığımız ideologiyamız mövcuddur, var. Var. Və buyurun. Kosmopolit olmalıdır, olmalı deyil məsələsinə gəlməmişdən qabaq bir şey qeyd etmək istərdim ki, ən önəmli şey hadisələrin bu cür sürətlə və gözlənilməz söhbət ictimai, sosial və bunların fonunda qlobal məsələlərə verilən reaksiya. Və bu reaksiya vaxtında olmalıdır, bu reaksiya aktiv şəkildə olmalıdır. Ən önəmli faktor isə biganə olmamaq lazımdır. Biganə olmasaq, düşünürəm ki, biz həm qruplaşaraq da, formalaşaraq da, fikrimizi daha da yaxşı çatdıraraq aktiv şəkildə bunlara vaxtında reaksiya verməliyik. Amma əgər ən azından bunu bacarmırıqsa, heç olmasa biganə qalmalıyıq bu qədər. Və düşünürəm ki, biz biganə qalmasaq, kosmopolitizmədə zaten olacaq, kosmopolit olacaq. Çünki biganə qalmırsan, sən hadisələrə, qlobal, regional və lokal xarakterli hadisələrə, əgər sən vaxtına reaksiya verirsən isə, o zaman sən qlobal dünyanın bir parçasına çevrilirsən və olursan kosmopolit. Təşəkkür edirəm. Başqa kimsə var fikir bildirmək istəyən? İlk öncə demək istəyərdim ki, Azərbaycan gəncliyindən başlamaq lazımdır. İlk öncə orta məktəblərdən başlamaq lazımdır ki, Azərbaycan vətəndaşını ideal şəkildə yetişdirmək üçün. Azərbaycan vətəndaşı necə olmalıdır, Azərbaycan dövlətinə necə xidmətlər etməlidir, bunları öyrətmək lazımdır. Kosmopolitanizmə danışırıq bir səhərdən. Əslində, məncə, Azərbaycan gənci artıq qlobal bir gəncdir. Nə mənada? Məsələn, əgər biz qloballaşmanı bölsək, onun içində var cinsdən istifadə, məsələn. Və mən görürəm ki, hər bir gənc əslində artıq cins istifadə edir. McDonald's, selfie, Instagram, bunlar qloballaşmanın terminləridir. Və bizim Azərbaycan gənci olaraq bunların hər birini istifadə edirik artıq. Məncə, biz qlobal vətəndaşla, yəni bu qloballaşma ilə Azərbaycan vətəndaşı olmağa müqayisə edib, yox, biz bunu olmamalıyıq, sırf Azərbaycan vətəndaşı olmalıyıq, yəni bu qədər onları müqayisə qarşısında qoymamalıyıq. Yəni, çünki əgər biz qeyd etdik ki, təhsillə çox bağlıdır, vətənpərvərliyin düzgün şəkildə tədris edilməsi ilə, bəlkə də bizdə olmalıdır bu, bəlkə də biz bu azadlığı görəndən sonra bu multikulturallığın içərisində öz dəyərlərimizi əslində necə şəkildə müdafiə edə bilməyimizi bu şəkildə öyrənəcəyik bəlkə də. Bəlkə də biz bu şəkildə güclənəcəyik, yəni bir gənc olaraq. Və bəlkə də Azərbaycan, yenə bu təmsilçilik məsələsi, məsələn, sosial media üzərinə geri dönsək, sadəcə burada Azərbaycanın mətbəğini və yaxud da kulinariyasını təmsil etmək yox. Əgər biz bugün aktiv isə, məsələn, tamamilə başqa bir sahə üzrə atıram, enerji üzəri, məsələn, yaxud da iqlim dəyişkəni üzərində. Biz kifayət qədər aktiv bir paylaşımlar ediriksə və digər ölkələrdən olan vətəndaşların diqqətini cəlb ediriksə, onlar da bəlkə də bizim inşafımıza maraqlı olub, əslində bizim öz şəxsimizə maraqlı olub da daha sonra bizim ölkəmiz haqqında suallar verə bilərlər və bu şəkildə axtarıb edə bilərlər. Xanım bildirdi ki, biz Avropa, məsələn, Avropadan bir çox şeylər götürə bilərik. Yəni, selfie çəkmək mi deyim, Instagram mı deyim. Baxır, ondan nə məqsədinə istifadə etmək? Məsələn, biz Avropadan götürə bilərik, bir çox dəyərlər götürə bilərik. Amma biz öz dəyərlərimizi bu demək deyil ki, arxada qoymalıyıq, yalnız onlardan istifadə etməliyik. Təbii ki, bizim dəyərlərimizə uyğun gəlirsə, müasirləşməliyik. Sadəcə uyğun gəlmirsə, bizim mentalitetimizə uyğun gəlmirsə, biz ondan kənar keçməliyik və inkişaf etməliyik. Təşəkkür edirik. İlyas bəy, bəs əsl vətəndaş ümumiyyətlə necə tərbiyə olunmalıdır? Yəni, nə kimi işlər aparılmalıdır?
müzakirə zamanı sanki kosmopolit və Azərbaycan vətəndaşı elə bir təsirat yarandı ki, sanki tam fərqli bir bölgə aparılır. Məncə bu tam elə də deyil. Yəni kosmopolit olaraq Azərbaycanı sevən və Azərbaycanın əsl vətəndaşı da olmaq olar. Yəni biz bunu bu cür bölməməliyik. Kosmopolit mənim düşüncəmə görə o insandır ki, dünyanı olduğu kimi qəbul edir. Müxtəlif mədəniyyətləri, digər ölkələrin mədəniyyətləri, onların öz adət-ənənələrini normal qəbul edir. Problemlərə və çağırışlara açıqdır və onları görür və artıq onları anlayır. Amma eyni zamanda da öz vətəninin qarşısında borcunu yerinə yetirir, layiqli vətəndaş kimi həyatını sürür və s. Yəni, məncə bunu bölməsək, məncə daha yaxşı olardı. Həm də ki, bütün gənci üçün. Çünki istər-istəməz qloballaşma çoxdan baş verir. Regionlaşmadan başladı, sonra keçdi qloballaşmaya. Çünki birinci Sovet İttifaqının tərkibində biz olanda, biz artıq Sovet İttifaqında nə baş verirdisə, bizə təsir edirdi. Qlobal olmasa da, Sovet İttifaqı kifayət qədər yox, ən böyük ölkə idi və orada da müxtəlif mədəniyyətlər var idi. Bugün artıq ölkələr açıqdır. Sovet İttifaqı dağılandan sonra Azərbaycan müstəqilini qazandı və bərpa etdi, daha doğrusu. Hal-hazırda dünyanın aparıcı qitələrindən biri olan Avropanın enerji təhlükəsizliyinin təmin edən ölkələrdən biridir. Yəni, bu da az bir şey deyil. Bu kifayət qədər özünü haqqında təkcə demir və özünü də sübut edir Azərbaycan ölkə olaraq. Və qaydaq mənim sualım elə, əsl vətəndaş necə tərbiyə olunmalıdır? Yəni, əsl vətəndaş olmaq üçün və yaxud hansı təbliğat üsullarından istifadə olunmalıdır? Əsl vətəndaş, belə deyək ki, bu çox mürəkkəb bir sualdır. Çünki buna bir neçə prizmadan yanaşmaq olar. Təbii ki, ən kiçik, yəni bu ölkənin ən kiçik sosial qrupu ailədir. Uşaq həyata gəlir, doğulur və ailədə böyüməyə başlayır. Daha, yəni bu üstünlük təşkil edən cəmiyyətdən götürsək də. Və ailənin içində başlayır böyüməyə. Ailənin içində həmin insan uşaqlığından formalaşmağa başlayır və hər bir şeyi dərk etməyə çalışır, suallar verir. Və bu, valideynlərin və yaxud da ki, onun ətrafında olan mühitdə və onun ətrafında olan insanların ona nə cür bu və ya digər suallara cavab vermələrindən asılı olan bir şeylərdir. Yəni, onlar həmin uşağı xırda bir şeylərdən, zibili tullama, məsəl üçün, itə daş atma ilə, pişiyi incitmə ilə, yəni, bu xırda bir şeylərdir. Uşağı əlindən götürüb piyada yolunun üstündən keçməklə, yəni, bu xırda-xırda şeylərlə onları normal vətəndaş kimi yetişdirə bilərlər. Onlar sonra məktəbə getməyə başladılar. 6 yaşdan orta götürsək, 6 yaşdan məktəbə getməyə başladılar və artıq bu davam edir məktəbdə. Amma ailədə bitmir. Ailədə də qalır və məktəbdə olur. Bu artıq bölünür, bir uşağın həyatı bölünür iki yerə, məktəbdə olan və evdə olan həyatı. Və bu hər iki yerdə ona da valideynlər davam etməlidir bu cür yanaşmağa, onu vətəndaş kimi, layiqli vətəndaş kimi yetişdirməyə və məktəblər də ona öz tövbəsini verməlidirlər. Təkcə müəllimlər təkcə dərsi kitabdan oxuyub və tapşırıq verməklə yox, onlara bir həyatı da izah etməlidirlər. Həyatın digər tərəflərini. Yəni, o hissləri aşılamalıdırlar onlarda. Təbii. Eyni zamanda, yəni, misal gətirə bilərəm, yorğanı öz tərəfimizə çəkmirik, sadəcə misal gətiririk. Məsəl üçün, scout təşkilatı kifayət qədər dəyərlər əsasında fəaliyyət göstərən bir təşkilatdır. Çünki bizdə təşkilatın içində prinsiplər var və əsas məqsəd nədir? Layiqli vətəndaşların yetişdirilməsi. Yəni, uşaqlar məktəbə gedən yaşdan qoşula bilirlər həmin hərəkəta, həmin təşkilata və artıq həyat bacarıqlarını və həyat üçün təhsilini ala bilirlər. Bu da üçüncü tərəf, onların sosial tərəfini təmin edir bu hərəkət və bu təşkilat. Və təkcə skaut təşkilat deyil, digər dəyərlər əsasında fəaliyyət göstərən təşkilatlar da bunu edə bilir. Yəni, burada da obyektiv olmaq lazımdır. Və bu da əsas bu üç istiqamətdə, üç sahədə göstərilən qayğı və verilən biliklər və bacarıqlar insanın uşaqlıqdan böyüyənə qədər layiqli vətəndaş kimi formalaşmasını təmin edir. Sosial tərəfini,
təhsil tərəfini, formal təhsilin və ailə. Bu üçü. Murad bəy, biz sosial mediadan danışdıq, gənclərin oradakı fəaliyyətindən danışdıq. Yəni sizin fəaliyyətiniz bilavasitə sosial media ilə bağlılığı var. Siz necə dəyərləndirirsiniz gənclərimizin sosial şəbəkələrdəki fəaliyyətini? Yəni onlar bir vətəndaş olaraq öz missiyalarını tam olaraq yerinə yetirirlər, yoxsa elə kimlərsə sadəcə izləyib və bununla da öz aktivliyini qoruyub saxlayırlar? Ümumiyyətlə mən qeyd etmək istəyirəm ki, sosial şəbəkələrdə bir davranış kodeksi deyilən bir məsələ yoxdur. Yəni sosial şəbəkə hər bir şəxsin gündəlik həyatının bir güzgüsüdür. Və nə qədər Azərbaycan gəncliyi intellektual sayda inkişaf etsə, nə qədər yeni layihələrdə iştirak etsə, artıq həmin şəxsin öz sosial şəbəkə səhifəsində öz etdiyi əməllərin məhsulunu yerləşdirəcəkdir və digərləri də onunla bölüşəcəkdir. Və buna görə də əsas bizim məqsədimiz sosial şəbəkədə hansısa bir qruplaşmalar yaratmaq və yaxud da hər hansı bir məsələyə birgə bir müdaxilə etmək deyil, şəxsi inkişaf etməkdir və özünü nümunə kimi göstərməkdir. Yəni burada şəbəkələşmə də o qədər də vacib. Şəbəkələşmə indi artıq bu növbəti mərhələdir. Ola bilər bəzi məsələlərə müdaxilə etmək üçün vətəndaş mövqeyi göstərmək lazımdır. Bu öz yerində. Amma əsas məsələ burada bir Facebook kodeksi yaratmaq, ona əməl etmək deyil. Şəxsi inkişaf etmək və şəxsi təcrübəni gənclərlə digərlərlə paylaşmaqdan ibarətdir. Bu bir tərəfdən. Digər tərəfdən siz vurğuluyursunuz. Bəli, biz daima indi artıq elə bir dövrdür ki, medianın da əsas oxucuları məhz sosial şəbəkələrdən daxil olurlar. Facebookdan, digər Instagramdan daxil olur oxucular. Və artıq insanların maraqlarını görmək olur. Burada bir sevinirici məqam ondan ibarətdir ki, bir neçə il əvvəl əgər hər bir sensasiyon xəbərlərə maraq çox idisə, çox adam həmin xəbərləri izləməyə cəhd edirsə, bugün artıq Azərbaycan gəncliyi, Azərbaycan oxucusu daha adekvat yanaşır həmin xəbərlərə. Daha əsaslı... Artıq inandırıcı gəlmir. İnandırıcı gəlmir, bəli. Özü araşdırma edir, özü yoxluyur, özü baxır. Və bunu da bilavasitə o inkişafla dəyərləndirmək olar, yəni vətəndaşın bu illər ərzində inkişafı ilə. Şübhəsiz ki, yəni artıq Azərbaycan vətəndaşı qlobal trendə uyğun həm davranır, sosial şəbəkədə həm də aldığı məlumatları artıq filtr edir. Təşəkkür edirik. Gənclərimiz nə düşünür bu barədə ümumiyyətlə? Yəni, müzakirə edirik mövzularımızı, siz də müdaxilələrinizi bildirə bilərsiniz. Mən qeyd etmək istəyirəm ki, real dünyada vətəndaş necədirsə, yəni əgər bir fərd real dünyada layiqli vətəndaşdırsa, o sosial şəbəkədə də elə olacaq, virtual dünyada da. Çünki o real dünyada belə deyək, layiqli vətəndaş... Amma özür istəyirəm, sizin sözünüzə müdaxilə etmək məcburiyyətindəyəm. Vurğulayırsınız ki, real dünyada necədirsə, sosial şəbəkədə də elədir. Amma bəzən biz sosial şəbəkədə kifayət qədər aqressiv münasibətlər görürük. Amma cəmiyyətdə o aqressiyanın bir qismini görürük. Yəni, tam deməzdim, eyni olurlar. Düzdür, tam da deyil, amma çünki cəmiyyət belə deyə, real dünya olduğu üçün orada sosial şəbəkədə etdiklərinin belə deyə, bir qismini edə bilmədiyi üçün bütün aqressiyasını belə deyə, sosial şəbəkələrdə paylayır. Amma yəni, əgər vətəndaş real dünyada layiqli vətəndaşdırsa, o sosial şəbəkənin mahiyyətini, nə olduğunu, ondan necə istifadə etmək lazım gəldiyini yaxşı bilir. Və bununla da o ondan hansı yöndə? Belə deyək, cəmiyyətinin, ölkəsinin inkişafı üçün hansı yöndə istifadə etmək lazım gəldiyini bilir və həmin yöndə davranır. Mən düşünürəm ki, layiqli vətəndaşı onun cəmiyyət arasında sərgilədiyi davranışları da formalaşdırır. Məsələn, yəni bayaq qonağımızın bildirdiyi kimi növbə mədəniyyətini gözləmək və yaxud da ətraf mühitin çirklənməsinin qarşısını almaq. Və ya tarixi abidələrimizi qorumaq, yəni onlara zərər gəlməsinin qarşısını almaq və yaxud da küçədə bəzi piyadalarımız yolu qarşıdan qarşıya keçməkdə çətinlik çəkir. Onlara kömək eləmək və yaxud da bəzi xeyriyyə tədbirlərində iştirak etmək və s. bu kimi işlərlə məşğul olmaq layiqli vətəndaşı formalaşdıran davranışlardan biridir. Bəs bu vətəndaşı olmamaq nə deməkdir? Olmamaq isə dedikdə, mənim fikrimcə bayaqdan burada bir çox fikirlər səslənir. Bunlara daxildir, məsələn, sosial şəbəkələrdə vətənimizin yaxşı tanınması üçün paylaşılan bir sıra yazılar, postlar və yaxud da bəzi paylaşımlar bunlara biganə qalmaqdır.
sadalanan bütün bu fikirlərə biganə qalmaq vətəndaşı olmamaq deməkdir məncə. Bu sizin fikirləriniz. Bəs digər dostlarımız nə düşünür? Vətənin daşı olmamaq nə deməkdir? Ən azından kiçik şeylərdən başlasaq, kiçik addımlardan. Hər kəs öz evinin ətrafında ağaclar əksə, ən azından içdikləri şirənin şəssini maşından tullamasalar və təbii ki, hər sahəyə uyğun, yəni mən sadəcə olaraq rəssamım ona görə, yəni master klaslar və yaxud da bildiyimiz bir mövzunu paylaşsaq, yenə də deyirəm sosial mediada nəyə görə? Çünki bu ən az fiziki, yəni enerji tələb edir. Elementar olaraq bir çoxları heç burada bilmir ki, dolmanı UNESCO Azərbaycan mətbəxinə aid olduğunu artıq təsdiqləyib. Neçə nəfər burada bunu bilirdi və yaxud da neçə nəfər bu haqda bir paylaşım etdi və yaxud da neçə nəfər Avropada olduqda xeyr bu erməni yeməyidir dedikdə biz statistikanı üzə çıxardırıq və yaxud da faktlardan danışırıq. Heç kim, amma ermənilər bundan istifadə edərək bir çox şeylərimizi özlərinə mənimsəyirlər. Musiqi, mətbəx, geyim, elementar olaraq bizim xalça naxışlarımızı, digər məqamları. Və siz bunların hamısını vətəndaşlıqla bağlayırsınız. Vətəndaşlıq sırf mənim üçün yaxşı bir insan olmaqdır. Sən bir yerdə yaşayırsansə, buranın torpağında gəzirsənsə, buranın suyunu içirsənsə, sən necə bura laqeyd yanaşa bilərsən? Əlbəttə, ilk növbədə bizim gənclərimiz milli dəyərlərə bağlı olmalıdırlar. Dünyada gedən trendləri tuta bilməlidirlər. Qlobal çağırışlara hazır olmalıdırlar. Tutaq ki, bugün təhsil Amerika Birləşmiş Ştatlarında ən güclüdürsə, gedib onu oxumaq lazımdır, onu ölkəyə gətirmək lazımdır. Yəni, yaxşı qloballaşmanın yaxşı nəyi varsa onu əxs etmək lazımdır, əlbəttə. Amma əlbəttə ki, bunun üçün də yəni ki, müasir dövrün vətəndaşı olmaq üçün fikirləşirəm ki, əlbəttə ki, ilk növbədə dünyada gedən yaxşı proseslərin içində olmaq, onları ölkəyə gətirmək, onları bizim cəmiyyətə transfer eləmək, eyni zamanda milli dəyərləri qorumaq, adət-ənənələrimizi qorumaq, onlara hörmətlə yanaşmaq, tutaq ki, dövlətçiliyi ilə bağlı, milli ideologiya ilə bağlı məqamlarda həssas olmaq və əlbəttə ki, bütün bunların fonunda da ilk növbədə dövlətimizi qorumaq, onu inkişaf elətdirmək, onu yeni nəsillərə əlməqan eləmək. Təşəkkür edirik gənclərinizə məhz belə dəyərli tövsiyələriniz üçün. Murad bəy, bəs siz gənclərimizə nə kimi tövsiyələr bildirərdiniz, nə demək istəyərdiniz? Ümumiyyətlə, mən də İlqar bəyin dediyi bir çox məsələlərlə razılaşıram. Lakin nəzərə almalıyıq ki, əgər bir gənc, bir şəxs qloballaşan dünyada trendlərlə yəni hərəkət edirsə, onlara uyursa, artıq o bəzi milli mənəvi dəyərlərdən biraz uzaq düşmək kimi bir təhlükə ola bilər. İstənilən halda mən arzulayardım ki, Azərbaycanın sağlam gəncliyi yetişsin hər mənada, həm mənəvi, həm fiziki cəhətdən və həmin sağlam şəxslər əsl vətəndaş ola bilərlər. Yəni, uşaqlıqdan əgər bu insanın idmana marağı təmin olunursa, ətraf mühitin qorunmasına marağı təmin olunursa, incəsənətə, ədəbiyyata marağı təmin olunursa, bu artıq əsl vətəndaş kimi böyüyə bilər və artıq müəyyən yaşa çatandan sonra öz vətəninə xeyir verə bilər. Təşəkkür edirik, İlyas bəy. Mən bir fikir demək istərdim. Bu trendlərlə və ümumiyyətlə həm sosial şəbəkələrdə gənclərin fəal olması ilə bağlı. Fikir versək və ümumi tendensiyanı götürsək, bizim gəncliyimiz, təkcə gəncliyimiz yox, ümumiyyətlə cəmiyyət daha çox yüngül mövzulara fikir verir. Məsələn, hansısa bir show business mövzularına, hansısa qalma-qal mövzularına və s. Amma qlobal və mürəkkəb mövzulardan yan keçir və ona çox fikir vermir. Və məncə də həm məsləhət olardı ki, həm gənclik, təkcə gənclik, ümumiyyətlə bütün cəmiyyətə bir məsləhət kimi də olmasın, sadəcə fikir ondan ibarətdir ki, daha çox mürəkkəb və vacib mövzulara, həqiqətən ölkənin gələcəyi üçün vacib mövzulara daha çox fikir verilsin. Və bu, təkcə münaqişə ilə bağlı yox. Yəni, bizim müharibə vəziyyətimizlə bağlı yox. Eyni zamanda bütün digər sahələrə də kifayət qədər diqqət ayıra bilsinlər. Və bunun da bir tərəfi də var ki,
Məsələn, bu cür şouların sayı daha da çox olsa, müxtəlif həm televiziya, həm də ki, internetdə çox olsa, insanların diqqətini bu cür çağırışlara daha çox cəlb edəcək. Təbii ki, bu bizim bir vətəndaş cəmiyyətinin hissəsi olan həm təşkilat, həm vətəndaş, həm vəzifəli şəxslərin hamısından asılıdır. Biz hamımız öz növbəmizdə bunu maksimum dərəcədə etməliyik ki, cəmiyyətin diqqətini vacib məsələlərə yönəldək və onların diqqətini qalmaqal və s. Yəni, bu cür mövzulardan daha çox enerjilərini də eyni zamanda. Çünki onlar bu məsələlərə toxunurlar, müzakirə edirlər, müxtəlif diskussiyalar aparırlar. Eyni zamanda dayanıqlı inkişaf məqsədlərinin müzakirəsi sosial şəbəkələrdə mən görmədim ki, Azərbaycan Aznetin sosial şəbəkələrində keçsin və yaxud olsun. Olsa da çox az bir faizlə, az bir nisbətdə olub və bu da daha çox, bu nisbətin də çoxsu gənclər təşkilatları və yaxud tələbə gənclər təşkilatları və digər bu ictimai yox, gənclər siyasətinin tərkibində olan gənclərin arasında olub. Yəni, digər gənclərə sanki heç toxunmayıb. Yəni, təklif də və məsləhət də ondan ibarətdir ki, daha geniş düşünsünlər, daha çox məlumat əldə etsinlər, ölkənin gələcəyi üçün vacib olan məsələlərə daha çox enerji sərf etsinlər. Təşəkkür edirik, çox sağ olun. Zərfə xanım, sonunda qısa olaraq sizin də tövsiyələrinizi, fikirlərinizi eşidək. Çox sağ olun bir daha. İlk növbədə dayanıqlı inkişaf məqsədləri üzrə bir məqama toxunmaq istəyərdim. Özüm dayanıqlı inkişaf məqsədləri keyfiyyətli təhsil üzrə gənc səfirə, əlbəttə ki, gənclər siyasətinin nəzdində və bizim orada əslində bir çağırışımız var. Heç kəsi kənarda qoymamaq. Bu, fiziki məhdudiyyətli gənclərimizə aid ola bilər, bu, regionlarda olan gənclərimizə aid ola bilər. Yəni, bunun üçün mümkün qədər daha çox gənc, hansı ki, bizim sosial şəbəkələrdə də adreslərimizi siz tapa bilərsiniz və bizim layihələrimizə bu çağırışı oradan cavab verə bilərsiniz. İlk məqamda qeyd eləmişdim, vətəndaş olmaq mənim üçün sadəcə budur. İstər daxili sosial aktivlik mənasında, istərsə də xarici təmsilçilik mənasında həqiqətən də tək bir qarşılıq. Vətənə olan sevgi və vətənpərvəlik hissləri üçün bunu edən insanlar nəzərdə tuturam. Və qaldı ki, qloballaşmanın təhlükə yaradıb yaratmaması, əgər qloballaşmanı təhlükə kimi görürüksə, demək, daxildə vətənpərvəlik anlayışının bəlkə də tədrisində kiçik bir boşluğumuz vardır. Biz daxildə təhsildə və qeyri-formal təhsildə, əksinə bunu layiqincə təbliğ etməyi bacarsaq, təhlükə yox, əksinə biz daha yaxşı inkişaf edə bilərik. Bütün gənclərimizi çağırmaq istəyirəm ki, üzərinizə o qədər çox işləyin ki və o qədər çox həqiqətən də əlinizdən gələn qədər sosial şəkildə aktiv olmağa çalışın ki, bugün bizim üçün, vətən üçün və ictimai sahədə mühüm olan bir mövzu olan da sosial, iqtisadi və siyasi, orada söz deyə biləcək qədər, kifayət qədər bazamız olsun. Təşəkkür edirəm. Çox sağ olun ekspertlərimizə, eləcə də auditoriyada əyləşən dostlarımızın hər birinə. Çox sağ olun deyirəm. Vətən anadır, ana müqəddəsdir, sevimlidir. Amma onu sevmək azdır, onun üçün yaşamaq, yaşatmaq gərəkdir. Belə olan halda Məmməd Araz dediyi kimi, onda vətən sanar məni bir balaca vətəndaşı. Vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Vətəndaş olaq, vətəndaş olaq. Bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın.